sükana verəndə, məsəl üçün dükandan çox qırıq pul verəndə, yəni baxmadan götürəndə biraz bəli problemlər yaranır. Ona görə ki, yəni çox dükanlar dəyişmir, mağazinlər dəyişmir. Elə vaxtda o ki, banka gedirik, bank da dəyişmir. Mağazalardan satıcılar ya digər bankomatdan isə olsun, yararsız pulları alanda, skoçlu əsəriyyət pullarda skoçlu olur. Onu xərcdən, yenidən xərcləmək üçün əhali çətinlik çəkir. Biz alış-veriş zamanı əlimizə adətən çox cırılmış, skoçlanmış pullar əlimizə gəlir. Bunları ya banka, ya mağazinə, ya heç bir yerə verə bilmirik, əlimizdə qalır. Bu pullar Azərbaycan milli pullarıdır. Bu nömrə ilə olan pullardır. Bunu hər halda sıradan dövriyyədən çıxartmaq üçün bu pulları bank götürməlidir. Vətəndaşların bir çoxu zədəli pul əskinaslarından ya istifadə etmir, ya da onları özlərindən uzaqlaşdırmağa çalışırlar. Halbuki həmin pullar ödəniş vasitəsi olmağı itibari ilə heç də dövriyyədən çıxarılmamalı və Mərkəzi Bank haqqında qanunun 3.5-ci maddəsinə əsasən müvafiq nümunələr ilə dəyişdirilməlidir. Bank sistemində pulların ekspertizasının aparılması və təşkili qaydalarına uyğun olaraq banklar məhdudiyyət qoymadan tədavülə yararlı, yararsız, həmçinin həqiqli şübhə doğurmayan bütöv bir hissədən ibarət səhvinin 60%-ni özündə saxlanmış milli pul nişanlarını qəbul etməli. Zədələnmiş pulları müəyyən etmək məqsədi ilə 200 damadan ibarət müvafiq cədvəldən istifadə olunur. Zədələnən pul cədvəlin üzərinə qoyulur və mövcud hissənin ətrafı qələmlə işarələnir. İşarələnmiş hissənin daxilində qalan tam damaların sayı ilə tam olmayan damaların sayının yarısı toplanılır. Alınan damaların sayı 120-dən az olmadıqda, əskinasların dəyəri tam ödənilir. Belə əskinasları dəyişdirmək istəyən vətəndaşlar öz şəxsiyyət vəsiqəsini təqdim edərək bunu həyata keçirə bilər. Bütün banklar və onların filialları həmin əməliyyatı yerinə yetirməyə borcludur. Cibimizdə əzilmiş, cırılmış pullar olmasın deyə nəqli ödəmələr zamanını diqqətli olmaq lazımdır. Əks halda pul problemi bağlı xoşagəlməz hallar baş verəcək. Sevda Rəsulqızı, Sahil Sarıyev, Rüstəm Əlibəyov, Şəki.